Realdasız. Bugün bir neçə saat əvvəl əməkdar artist Zöhrə Abdullayeva vəfat etdi. Elə hazırda biz də onun yaşadığı bağ evindəyik və biraz əvvəl əməkdar artistin cənazəsi bağ evinə gətirildi və bundan sonra dəfn olunması üçün Xırdalandakı qəbristanlığa aparılacaq və qeyd edim ki, əməkdar artistin 68 yaşı var idi. Elə hazırda mənim yanımda onun nəvəsi Yusif Hüseynov var. Yusif, bir daha başın sağ olsun, məkanın cənnət olsun. İstərdim nənələ bağlı xatirələrini tamaşaçılarla və bizimlə bölüşəsən. Nənəmiz Respublikanın əməkdar artisti Zöhrə xanım Abdullayeva bildiyiniz kimi uzun sürən xəstəlikdən sonra bugün vəfat etmişdi. Onun ailə üzvlərinə, musiqi yoldaşlarına, bizə dəstək olanlara, xüsusilə də Heydər Əliyev fonduna, Xacı Nurana öz dərin təşəkkürlərimizi bildiririk. Xahiş edirik bu mövcud pandemiya qaydaları ilə bizi biraz anlayasınız. Dəfn mərasimi və yas mərasimi yalnız onun ailə tərkibində olacaq. Və çox xahiş edirik ki, bunu hörmətlə anlayasınız. Çox dərin təşəkkürümüzü bildiririk buna. Nənəmizin də ən böyük arzusuydu ki, o birisi Uşalı olduğuna görə Uşanı azad görmək, bütün Qarabağı azad görmək və ən böyük arzularından biri də orada gedib o mahnı ifa eləmək idi. Amma təəssüflər olsun ki, Uşanın azad olmasını gördü, amma qalan görüb qismət olmadı. Ona görə sizə dərin təşəkkürümüzü bildiririk və bütün ailəmizə başsağlığı verənlərə, dirək olanlara, kömək olanlara hamısına dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Təşəkkür edirəm, Yusif. Bir daha başın sağ olsun. Bəli, qeyd edim ki, müsahibim Zöhrə Abdullayevanın nəvəsi Yusif Hüseynov idi. O bizimlə nənəsi ilə bağlı xatirələrini bölüşdü. Qeyd edim ki, bir daha əməkdar artist Zöhrə Abdullayevanın 68 yaşı vardı və o bugün vəfat edib. Zöhrə xanım haqqında qısa da olsa məlumat vermək istəyirəm. O daha çox Məhməd Bağır Bağırzadə ilə ifa etdiyi musiqilərlə daha çox tanınıb və ümumilikdə o daha çox xalq mahnıları və muğamları üstünlük vermişdi öz yaradıcılığında. Dəyərli sənətkarlarımızı itiririk. Bir daha başımız sağ olsun. Allah rəhmət eləsin. Mənim hələlik çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.